Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Qarabağdakı separatçılar Beynəlxalq Qırmızı Xaç Komitəsi və Rusiya Sühməranlılarının yüklərinin Laçın Dəhlizi və Ağdam Xankəndi marşrutu üzrə eyni şəkildə çatdırılması təklifini qəbul ediblər. Global Info az məlumat verir ki, bu haqda Ermənistanın İctimai Televiziyası xəbər yayıb. Daşınmalar Qırmızı Xaçın maşınları ilə yerinə yetiriləcək, separatçılar qərarı vəziyyətin getdikcə daha da ağırlaşması ilə əlaqələndiriblər. Ermənistan-Rusiya münasibətlərinin gərginləşdiyi bir zamanda ermənilər daha bir bəd xəbər alıblar. Musavat erməni mediasına istinadən qeyd edir ki, yaxın günlərdə iki ölkənin quru əlaqələrini təmin edən yuxarı Lars buraxılış məntəqəsində növbələr yarana bilər. Ermənistanın Rusiyadakı səfirliyinin gömrük attaşesi Van Akopyan Ermənistan mediasına qeyd edib ki, sentyabrın 18-24-ündə Rusiya Federasiyasına giriş istiqamətində keçid məntəqəsində asfaltlama işləri aparılacaq. Əlavə edək ki, bir neçə ay əvvəl də məntəqə təmir adı ilə bağlanmışdı. Kremlin İrəvana nota verməsindən sonraki təmir siyasi qərara daha çox oxşayır.